İndi isə Ucqar Dağ rayonu olan Lerik rayonunda baş verənlərdən sizə xəbər verək. İlk olaraq rayon sakinlərinin rayonda olan durumla bağlı münasibətini sizə təqdim etmək istəyirik. Buyurun, özü təqdim edin. Rafiq. Bir rayon sakini kimi sizi narahat edən, rayonda narahat edən hansı problemlər var? Çoxdur problem. Bir-bir səsləndirək. Hansı sahədən istəyirsiniz? Hansı sahə sizi narahat edir? Məsələn, bura avtovağzaldır, bu sizi qan edir. Onunla bağlı fikirlərinizi bilmək istəyirlər. Çox pisli vəziyyət burada. Buna təmizliyi sonra. Yəni, avtovağzalı heç oxşamır da bir tərəfdən baxandı. Yəni, su çirkli gəlir, su içməli deyil. Bilir ki, hər bir rayonun icra başçısı vətəndaşlar üçün görüş keçirir, qəbul günləri keçirir. Yəni, bu problemlərlə bağlı mürasili... Görüş keçirəndə görməmişəm. Görməmişəm. İkinci günlə güyə onun qəbul günüdür, orada düşmək üçün nə bilim, bilmirəm. Yəni, bu problemlərlə bağlı mürasili etmişsiniz, sizi qəbul etməyib. Küçədə Lerikdə bir dənə küçədir. Oradan başlayır, bayraq meydanında qutarır. Çox, başqa küçələrə baxan yoxdur. Deyir ondan ki, bir Lerik sahibkarları ilə bir maraqlansın da bu. Aldadırlar onu. Dəfələrlə demişəm, yenə deyirəm, İqtisadi İnkişaf Nazirliyi, Sahibkarlıq Komitəsi, qardaş, Lerikə pul buraxmır. Yalandır. Çağırıblar məni, getmiş, şikayətimlə əlaqədə çağırıblar, getmişəm, başlayıblar müraciətlə şikayət eləm. Biz hal-hazırda Lerik rayonu mərkəzində yerləşən avtovağzal deyilir bura. Amma belə yəni, rayon sakini əbri ki, bura avtovağzaldır. Amma kənardan gələn bilməsi bura avtovağzaldır. Bununla bağlı siz müraciət etmişsinizmi? Qardaş, bununla bura ilə bağlı, çox üzr istəyirəm hamınıza, bura ilə bağlı mən müraciət eləmişəm. Əgər bu avtovağzaldırsa, bura qonaq gəlir, gedir. Hani bunun əgər yolusu? Bir dənə ayaq yolu yoxdur. Hətta yer istədim. Dişim, burada bir su da çəkmişdim, bura çəkmişəm hazırda. Deyim, bir dənə ayaq yolu düzəldim. Onu da mənə yer vermədilər ki, burada bir dənə ayaq yolu dikim. Bura gələn qonaq bilmir hara getsin. Bilmir hara getsin, əki. Dünyada yeganə bir şəhərdir Lerik. Nə siftaforu var, nə avtovağzalı var, nə diagnostika mərkəzi var, nə idman kompleksi var. Bunu nə şəhərdir? Bunun arası şəhərdir. Mən bir başa düşmürəm. Bunu nə şəhər deyirlər? Bu nə şəhərdir? Bu təqdim edin. Rəhimov Bahalı Azıq, o ikinci qrup Qarabağlıdır. Bir rayon sakini sizi narahat edən problem nədir? Narahat edən problemlər müxtəsərdir. Mənim evim yarımçılıqdır. Hörmətli prezidentimiz İlham Əliyev cənabları tərəfindən verilmiş fərmanlar əsasında 2015-ci ildə ev tikmişdir. Bizimki hal-hazırda indiyəcən yarımçılıqdır. 6 il müddətindədir, biz köçəlməyik. Nə qazı var, nə işıqı var. Köçə bilmir yerimizə. Səbəb nədir? Bitişin işlətin belə yuvandırması sizin işinizə? Dəfələrlə müraciət eləməyimə baxmayaraq, şirkət prorabdan soruşuram, dirim mənlik deyil. Hara gedirəm, birik mənlik deyil. Prezident Abadi özü mənə cəlb elədi. Sonra onları çağırdılar. Dedilər, verəcəyik bu il tərəfi. Bu ildə hanı, hal-hazırda mən yenə çöldəyəm, bir yabandayım. Mən uzaqda yaşamıram, bir yaxında yaşayıram. Gəlin, mənim yaşadığım yerə də baxa bilərsin. Ha, bələnsin. Çox sağ olun. Buyurun, sağ olun. Bir an sakin kimi, sizin narahat edən problem nədir? Problemlər çoxdur, istər istəməz. Onu səsləndirin, dilə gətirin bizdə. Dilə gətirin bizdə bilək. Problem, Lerikdə su problemi var, yol problemi var. Rayon sakini kimi siz rayon icra başçısına müraciət etmişsinizmi vətəndaşların qəbulu günündə? O işi mənə icra eləmək, o rayon, bizim rayon Rövşən Məllim heç bir iş görmür. Xeyirdir. Aydın oldu mənə, çox sağ ol. Azərbaycan vətəndaşına hər yerdə hörmət olmalıdır. Dövlət qurumları tərəfindən normal rəftar edilməlidir. Təhqir edilməməlidir, incidilməməlidir. Belə hallar var? Var. Kim bunu edir? Dövlət məmurları. Kim incidə bilər? Vətəndaşı, dövlət məmuru. Mən bunu dəfələrlə demişəm. Əfsuslar olsun ki, hər yerdə belə deyil. Əfsuslar olsun ki, elə hallar var ki, vətəndaşları incidirlər. Onların haqları tapdalanır, onların problemlərinə biganə yanaşılır. Və bütün dövlət məmurları bilməlidirlər ki, onlar vətəndaşlara vicdanla xidmət etməlidir.
Gördüyünüz kimi vətəndaşlar heç də rayon rəhbərliyindən razılıqlarını ifadə etmirlər. Çəkdiyimiz kadrlar və rayonda rastlaşdığımız problemlər vətəndaşların bu narazılıqlarda haqlı olduğunu təsdiq edir. Yolumuz Lerik rayonunun Şinəband, Oran, Nuravud kəndlərinədir. Xatırladaq ki, cənab prezidentin bu yolların əsaslı təmirinə ayırdığı vəsait məbləği ictimaiyyətə açıqdır. Külli miqdarda ayrılan vəsait hesabına bu yollar əsaslı təmir olunmalı və hər addımına asfalt döşənməli idi. Lakin gördüyümüz mənzərə tam əksini deyir. Yollara döşənən asfalt standartlara uyğun deyil, təmir olunan yol kənarları bərbad vəziyyətdədir. Bu acınacaqlı vəziyyət əsasən Şinəband kəndindədir. Çəkilən kadrlardan da bu göz oxşayan mənzərə açıq aydın görünür. Oran kəndində də vəziyyət qənaət bəxş deyil. Kəndə çəkilən yolun yarısı təmir olunaraq asfalt döşənib, lakin yarı hissəsinə asfalt salınmayıb. Kənd sakinləri də məhz bu haqsızlıqla barışmırlar. Yerli icra orqanı isə əvvəl yol təmir işlərinin başa çatdığını söylədilər. Daha sonradan hələ təmir işləri bitməyib deyərək məsələnin üstündən keçməyə çalışdılar. Buyurun, mənim özü təqdim edin. Rəhimov Samad Balacanoğlu, Lerik rayonu Oran kənd sakini. Şikayətiniz nə ilə bağlıdır? Mənim şikayətim onunla bağlıdır ki, evimin yolun aşağı hissəsində olduğuna görə ağır texnikalar evimin üstündən keçən zaman dəfələrlə sürüşüb evimin üstünə düşüb. Evim təhlükəli, çox təhlükəli vəziyyətdədir. İndi hal-hazırda özü də görə bilərsin. Yəni fevral ayının 27-sində mən Ural markalı maşın evimin üstünə sürüşərək və bu barədə fövqəladə xəbər vermişəm. Nə onu çıxartmağa gəliblər, nə də ki, rayonda nə də xəbər vermişəm. Heç kəs bir tədbir görməyib. Məcbur olmuşam ki, kənd sakinlərin vasitəsilə ağır texnikanı evin üstünə çıxartmışam. Ağacları kəsib doğrayıb çıxartmışam. İndi xahiş edirəm, bir köməkli edin mənə bu yolun təmirinə. Evin üstündəki yolun təmirini. Beton dirəkləri qoyulsun, o təmir olunsun, yəni sürüşmə ehtimalı olmaz. Rayon rəhbəri nə deyirsin şikayətinizə bağlı? Rayon rəhbərinə heç bir tədbir, heç ki, nə gələn olur, deyək, gəlib baxacaqlar, komissiya göndərərik. Nə komissiya gəlib, nə heç bir şey. Fövqəladədə heç bir komissiya, heç bir tədbir görülməyib indiyə kimi. Sakinlər isə nə zaman bitəcək sualına, həmçinin yola tam olaraq asfalt döşənəcəkmi sualına cavab axtarırlar. Lakin bu suala konkret cavab verən yoxdur. Biri düşündürən isə odur ki, ölkə başçısının üç kəndin yollarına ayırdığı vəsaitə kimlər və nə üçün qənaət edirlər sualına cavab almaqdır. Təəssüf ki, rayon rəhbərliyi münasibət bildirməkdən yan keçdi. Şinəband və Oran kəndlərinin ara yolları da bərbad vəziyyətdədir. Sakinlərin narazılıqları isə hələ ki nəzərə alınmır. Sakinlər problemlərinin həll olunması üçün bizə müraciət edərək baş verənlərdən ölkə başçısının xəbərdar olmasını istədilər. Biz çəkib göstərdik. İnanırıq ki, sakinlərin problemlərinə biganə yanaşanlar cənab prezidentin mütəmadi səsləndirdiyi bu mesajı dinləyəcək və lazımi tədbirləri görəcəklər. Azərbaycan vətəndaşına hər yerdə hörmət olmalıdır. Dövlət qurumları tərəfindən normal rəftar edilməlidir. Təhqir edilməməlidir, incidilməməlidir. Belə hallar var? Var. Kim bunu edir? Dövlət məmurları. Kim incidə bilər? Vətəndaşı, dövlət məmuru. İndi isə keçək Nuravud kəndinə çəkilən asfalt yola. Bu kənddə də tam olaraq nəzərdə tutulmuş yola asfalt döşənməyib. Kəndə gedən yolun yarısına çəkilən asfalt yarısına çəkilməyib. Lakin bu kənd daxili yollara salınan asfalt demək olar ki, yüksək səviyyədədir. Yol ətrafı təmizlik işləri də demək olar ki, Şinəband və Oran kəndlərinə nisbətdə daha yaxşı səviyyədədir. Nuravud ərazi icra nümayəndəsi. Yolla bağlı istədim işləncə öyrənək. Yol bizim yol çəkilib demək, ora Lerik, Oran, Nuravud, Zərdəbərə yoldur. Prezident buna görə demək fərman verib bunların çəkilişinin asfaltlanması ilə əlaqədar. Hazırda Zərdəbərəyə qədər gördüyü kimi asfalt çəkilib. İnanırıq ki, bu işə məsul olan şəxslər görünən fərqliliyi aradan qaldırıb ədalət tarazlığını bərpa edəcəklər. Və gördüyünüz kimi park öz gözəlliyi ilə göz oxşayır sakinlərin rahatlığını.